Mirşahin Ağayev o qədər həddin aşıb ki, Azərbaycan ziyalısına yaltaq deyir. Əzizim vətənlər, operativdə və ya abunə olun, like edin və paylaşın. Dünya media tarixində bu vaxta kimi Mirşahin Ağayev kimi vicdansız və şərəfsiz jurnalist görməmişdi. O da gəldi, Azərbaycandan çıxdı. Yəni, bu insan, bu hakimiyyətə qarşı olan insanları, jurnalistlər və siyasi fəalları qara güruh adlandırır. Və bu qara güruh adlandırdığı insanlara qarşı susan Azərbaycan ziyalısına yaltaq deyir. Ondan da savayı deyir ki, mənim ətrafımda, mənim həmkarlarım azdır. Əlbəttə, Azərbaycanda müəyyən qədər yaltaq jurnalistlər var, onlara da İlham Əliyev ev verdi. Və hətta o yaltaq jurnalistlər belə sənin kimi vicdansız və şərəfsiz deyil. Bir neçə illər bundan öncə Cəlal Əliyev Mirşahin barəsində bir neçə sözlər demişdir. Və o zamanlar Azərbaycan xalqı Mirşahin Ağayevi qəhrəman kimi tanıyırdı. İllər keçdikcə bu insan içində olan gizli hisslər üzə çıxmağa başladı və Azərbaycan xalqı gördü ki, bu insan həqiqətən vicdansız və şərəfsizdir. Sən qara güruh adlandırdığın şəxslər Azərbaycanda demokratiya istəyir, söz azadlığı istəyir, sərbəst toplaşma azadlığı istəyir. Amma sən Azərbaycanda yüzlərlə problem var ki, qoyub qırağa, sən bu insanlara ləkə yaxmaqla məşğulsan. Hətta Azərbaycan prezidenti Azərbaycan büdcəsini dağıdıb talayan Sokar, Azərbaycan metropoliteni haqqında danışdığı halda belə sən yenə Azərbaycanda olan problemlər barəsində danışmaq istəmirsən. Sən şəhid anasını sürüyüb Azərbaycan vətəndaşının evindən yarı lüt çıxaran polis barəsində danışmaq istəmirsən. Sən bizim generalımızı 31 kilometr cəhbədən geridə olub ermənilərə koordinatını satan Zakir Həsənov, Necməddin Sadıqov barəsində danışmaq istəmirsən. Sən hətta Azərbaycan uşaqları üçün pul istəyən Milli Məclisin deputatına sərt tənqil edirsən. Amma sən düşünmürsən ki, bu günləri cəhbədə vuruşan 18 yaşlı şəhid olan gəncimiz dünənləri uşaq idi. Və bu hakimiyyət bir dövlət olaraq bu xalqın nə qeydinə qalır? Bu karantin əslində müharibə şəraitində, karantində deyirsən, verilər əmrlər müzakirə olunmur, icra olunur deyirsən. Amma bu xalqın bu karantin dönəmində necə dolandığını, nə yediyini, nə içdiyini danışmırsan. Sənin qonşu dövlətin olan Gürcüstanda bizdən aldığı 200 kilovat işığa, bizdən aldığı 200 kilovat qazı xalqa havayı verib, kommunalları güzəşt etməsi, 2020-2021-ci illərdə uşaqlar oxuyan təhsili, pulla təhsil alan uşaqlar, pulla təhsil alan tələbələrin dövlət tərəfindən pulu ödənilməsi barəsində, ondan sonra 17 yaşına çatana kimi 110 manat, 17 yaşından yuxarı 165 manat verilməsi haqqında yenə danışmırsan. Yəni, Mirşahin Ağayevin işi, gücü ancaq odur ki, bu hakimiyyəti müdafiə etsin köpək kimi. Bu hakimiyyətə qarşı olan bütün insanlara qara güruh adlandırsın, şər atsın bu insanlara. Yəni, sənin hünərin və sənin başın üçün deyil ki, Azərbaycan ziyalısına yaltaq deyəsən. Sən həqiqətən yaltaq, şərəfsiz, vicdansız bir insansan. Bütün Azərbaycanın hansı bölgəsindən, istər Bakı, ya Bakı kəndləri, ya rayonlardan gedib belə soruşsalar, Mirşahin Ağayevi həqiqətən şərəfsiz, vicdansız bir insan kimi tanıyırlar. Xalqın gözü tərəzidir.